İyun ayının 7-sidir və bu gün dünyada Ümumdünya Qida Təhlükəsizliyi Günü kimi qeyd olunur. Elə biz də məhz telesəhərdə bu mövzuya toxunmaq istəyirik. Qida təhlükəsizliyi hansı formada olmalıdır? Niyə görə məhz bu gün təsis olunub? Niyə görə bu gün qeyd olunur? Qonağımız var. Qonağımız Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin şöbə müdiri Mansur Piriyevdir. Mansur bəy, sabahınız xeyir, xoş gəlmisiniz. Mansur bəy, sabahınız xeyir, xoş gəlmisiniz. Maraqlıdır ki, bax, qida təhlükəsizliyindən danışanda həm ölkəmizdə, həm də dünyada bunun əhəmiyyəti nədir? Salam, hər birini salamlayıram. Mən də hər kəsə, bizi dinləyən tamaşaçılara təhlükəsiz qida ilə sağlam həyat tərzi arzulayıram və qeyd eləmək istəyirəm ki, tamamilə doğru qeyd elədiniz ki, bəli, hal-hazırda 7 iyun dünyada Ümumdünya Qida Təhlükəsizliyi Günü kimi qeyd olunur və bu gün Birləşmiş Millətlər Təşkilatının müvafiq qərarı ilə təsis olunub və hər il 7 iyun tarixində belə deyək, BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı, eyni zamanda Codex Alimentarius Komissiyası və Ümumdünya səhiyyə təşkilatı tərəfindən silsilə tədbir həyata keçirilir. Bu illərdə deməli ölkəmizdə bu sahədə artıq bir aya yaxındır ki, bir sıra silsilə tədbirlərə start verilib və BMT-nin Azərbaycandakı belə deyək də təşkilatının nümayəndəliyi və AKTA tərəfindən bir sıra tədbirlər keçirilir. Hansı ki, burada söhbət FAO ilə agentliyin təşkil edən tədbirlərdən gedir və mən xüsusi qeyd eləmək istəyirəm ki, deməli bu günün mahiyyəti, əsas mahiyyəti ondan ibarətdir ki, bütün dünyada vətəndaşların diqqətini qida təhlükəsizliyinə cəlb etməkdir, çəkməkdir və bu hər il müxtəlif şüarlar altında keçirilir və onu qeyd eləmək istəyirəm ki, bu il keçirilən şüarlar qida təhlükəsizliyi hamımızın işidir şüarı altında bütün tədbirlər həyata keçirilməkdədir və burada əsasən 5 istiqamət üzrə tərəflərə çağırış edir təşkilatlar və dövlət orqanları. Bu hansı istiqamətlər? Mən istərdim o istiqamətləri çox qısa şəkildə qeyd edeyim. Çünki bu hal-hazırda bununla da bağlı agentlik bu istiqamətlər üzrə öz fəaliyyətlərini həyata keçirməkdədir. İlk növbədə deməli tədbirlərdə əsasən həmin şüar altında dövlətlərə, dövlətlərin qida təhlükəsizliyini nəzarət edən qurumlarına öz fəaliyyətlərinin daha effektiv və səmərəli təşkil olması ilə bağlı çağırışdır. İkinci istiqamət üzrə isə qida məhsullarının istehsalı ilə bağlı həmin o məhsulların daha təhlükəsizliyinə diqqət yetirilməsi məsələsidir, sahibkarlara olunur. Üçüncü isə qida məhsullarının satış şəbəkələri ilə bağlıdır ki, satış zamanı qida məhsullarının təhlükəsizliyinin qorunmasına xüsusi diqqətin önəmini vurğulanır deməli həmin o çağırışda. Dördüncü isə sırf istehlakçılarla bağlıdır ki, istehlakçılar öz hüquqlarının müdafiəsinə xüsusi yanaşmalıdır və öz hüquqlarından effektiv və səmərəli istifadə etməlidirlər. Xüsusi məqamlardan biri. Bəli, tamamilə doğrudur. Və eyni zamanda dördüncü istiqamət isə bütün tərəflərin birgə və qarşılıqlı əməkdaşlıq şəraitində qida təhlükəsizliyi təmin olunmasında rolunu vurğulayır ki, burada həm dövlət orqanları, həm sahibkarlar, həm də istehlakçılar birgə prosesi belə deyək də yaxşı nəticə əldə etmək üçün birgə əməkdaşlıq göstərməlidirlər. Və mən qeyd etmək istəyirəm ki, bəli, tamamilə doğru dediniz ki, bu illərdə ölkəmizdə bir sıra tədbirlər oldu. Mən istərdim onların bir neçəsindən bağlı qeyd edeyim ki, artıq tədbirlərə keçmədən əvvəl istərdim ki, bu çağırış videosu var, BMT-nin saytında da yayımlanıb, eyni zamanda sizin agentliyin saytında da var. Onun haqqında qısa məlumat verək, sonra həmin videonu tamaşaçılarımıza təqdim eləyək bu gündən bağlı. Ondan sonra ölkəmizdəki tədbirlərə qayıdar olarmı? Bəli, təbii ki. Deməli, çox qısa mən qeyd edeyim ki, bəli, bununla bağlı o keçirilən tədbirlərdən biri də deməli, agentliyin sədri Qoşqar Təhməzli video müraciətlə sosial şəbəkələrdə vətəndaşlara müraciət etdi və hər kəsin diqqətini mövzuya cəlb etmək üçün çağırış olundu və qida təhlükəsizliyi hamımızın işi şüarı altında bir sıra hökumət nümayəndələri, eyni zamanda beynəlxalq təşkilatların ölkəmizdəki nümayəndəliklərin rəhbərləri, ictimai xadimlər və sahibkarlıq subyektləri prosesə qoşuldular və onlar da videolar çəkərək sosial şəbəkələrdə paylaşım etdilər və vətəndaşları prosesə aktiv iştiraka dəvət etdilər. İndi isə əyani şəkildə gəlin hamımız o videonu bir neçəsini izləyək, sonra söhbətimizə davam edəcəyik. Əziz həmvətənlər, 7 iyun Ümumdünya Qida Təhlükəsizliyi günüdür. Təhlükəsiz qida ilə sağlam gələcəyə birgə addımlayaq. Unutmayaq ki, qida təhlükəsizliyi hamımızın işidir. The World Food Safety Day is an opportunity to raise awareness on prevention, detection and management of foodborne risks. Food safety is key to achieving several of the sustainable development goals and is a shared responsibility of governments, producers and consumers. It is everyone's business as we witnessed during the COVID-19 pandemic. On this international day, let's renew our commitment to work together to make sure that the food we eat is safe. Əziz dostlar, 7 iyun Ümumdünya Qida Təhlükəsizliyi günüdür. Müasir dünyada qida təhlükəsizliyi sağlam həyat tərzinin və sosial rifahın əsasıdır. Ona görə də hər birimiz bu vacib məsələyə öz töhfəmizi verməliyik. Unutmayaq ki, qida təhlükəsizliyi hamının işidir. Əziz fermerlər, 7 iyun Ümumdünya Qida Təhlükəsizliyi günüdür.
məhsuldarlığı artırmaq, keyfiyyətli ərzaq istehsal etmək qarşımızda duran əsas vəzifədir. Əziz dostlar, 7 iyun Ümumdünya Qida Təhlükəsizliyi günüdür. Qida təhlükəsizliyi olduqca vacib amildir. Azərbaycan mətbəxi dadlı və çox zəngindir. Bunu ölkəmizə gələn turistlər də qeyd edirlər. Bununla yanaşı, qida məhsullarımız həm də ekoloji təmiz və təhlükəsiz olmalıdır. Unutmayaq ki, qida təhlükəsizliyi hamımızın işidir. Əziz təbiət sevərlər, 7 iyun Ümumdünya Qida Təhlükəsizliyi günüdür. Sağlam və təhlükəsiz qida süfrəmizə yalnız təbiətdən gələ bilər. Ona görə də gəlin təbiətimiz və sağlam qidamızı qorumaq üçün əl-ələ verək. Bəli, izlədiyi biz dövlət rəsmilərinin çağırışını da izlədiyi məhz qida təhlükəsizliyi ilə bağlı və maraqlı çağırış idi, maraqlı video çarxı idi. Sən bilirsən ki, Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin bir aydan sonra 3 ili tamam olur. Bilirdim, 3 ilə yaxınlıq fəaliyyət göstərdi. Bəli, mənə də maraqlıdır ki, Mansur müəllim istəyərdim bizi məlumatlandırsın bu 3 il ərzində olan fəaliyyətləri haqqında. Çox sağ olun, təşəkkür edirəm. Əslində, belə deyək, bu üç illik fəaliyyəti biz vaxtımız imkan verdiyi qədər çox qısa şəkildə mən çatdırmaq istəyirəm tamaşaçılarımıza və sizlərə. Bəli, tamamilə doğru deyirsiniz ki, deməli, ilk öncə onu qeyd edeyim ki, ölkə prezidentinin müvafiq fərmanı ilə, deməli, 2017-ci il fevral ayının 10-da fərmanı ilə Azərbaycanda qida təhlükəsizliyi sahəsində işlərin təkmilləşdirilməsinə bağlı agentlik yaradıldı və agentlik özünün funksional vəzifə səlahiyyətlərinin icrasını isə 2018-ci il iyul ayının 1-dən start verdi. Və ona qeyd eləmək istəyirəm ki, Ümumiyyətlə Qida Təhlükəsizliyi Agentliyi fəaliyyətə başladığı gündən öz əsasnaməsinə funksional vəzifələr uyğun olaraq bir sıra tədbirlər həyata keçirib. Bunlardan mən istərdim, onu qeyd edim ki, xüsusən nəzarət və tənzimləmə fəaliyyətindən bağlı. Hansı ki, ilk növbədə agentliyi fəaliyyətə başlayanda qida təhlükəsizliyi sahəsində qanunvericiliyin təkmilləşdirilməsi, normativ texniki sənədlərin, layihələrin hazırlanması və eyni zamanda mən bildirmək istəyirəm ki, agentlik ümumiyyətlə Azərbaycanda qida təhlükəsizliyi siyasətinin müəyyənləşdirilməsində, hazırlanmasında iştirak edir və həmin siyasətin həyata keçirilməsini təmin edir və bununla bağlı olaraq təbii ki, qanunvericiliyin təkmilləşdirilməsi, eyni zamanda maddi texniki bazanın qısa müddətdə yaradılması və əsas önəmli məsələlərdən biri isə budur ki, ümumiyyətlə istənilən ölkədə qida təhlükəsizliyinin təmin olunması üçün əsas komponentlərdən biri ən müasir tələblərə cavab verən laboratoriya sisteminin təşkil olunmasıdır ki, artıq ölkəmizdə hazırda 15 belə müasir laboratoriyalar şəbəkəsi qurulub ki, onların 6-sı Bakı Abşeron payına düşür və mən burada xüsusi qeyd eləmək istəyirəm ki, bu qısa müddət ərzində yaradılmış müasir laboratoriyalar dünyanın bir sıra ölkələri, xüsusən Avropa Birliyi ölkələrinin ilə sıx əməkdaşlıq şəraitində fəaliyyət göstərir və eyni zamanda agentliyin laboratoriyalarının beynəlxalq səviyyədə tanınması və hətta mən onu sevindirici hal kimi qeyd etmək istəyirəm ki, tez-tez dünyanın aparıcı ölkələrində, xüsusən Avropa Birliyi ölkələrində laboratoriyaların sınaq belə deyək də laboratoriyalarının sınaq testlərinə bağlı müsbət nəticələr əldə olunmaqdadır və dünyanın əksər şirkətləri, müasir şirkətləri bildiyiniz kimi qida məhsulları idxalı ixrac zamanı həmin laboratoriyalarının beynəlxalq tanınırlığına uyğun olaraq sertifikatları tanıyırlar və bununla bağlı olaraq hazırda ölkəmizdə bilirsiniz ki, qida məhsullarının ixrac potensialı da getdikcə sürətlənməkdədir və burada laboratoriyanın müstəsna əhəmiyyəti var. Və mən istiqamətlərə qayıdanca isə mən qeyd etmək istəyirəm ki, bəli, bu 3 il ərzində həm qida təhlükəsizliyi təmin olunmasına bağlı qanunvericiliyin və normativ sənədlərin layihələrinin hazırlanması olan icrası ilə yanaşı, eyni zamanda qida sahəsində fəaliyyət göstərən sahibkarlıq subyektlərinin qeydiyyatı aparıldı. Və bildiyiniz kimi biz nəzarətdən danışanda daha aydın dildə açıq desək, ümumiyyətlə qida zəncirinin bütün mərhələlərində iştirak edən tərəflərin məsuliyyətini və onların öhdəliklərinin həyata keçirilməsi nəzarətdən söhbət gedir. Mansur bəy, qida zəncir dediniz, AQDA fəaliyyətə başlayandan sonra, yəni belə bir üçbucaq yaranıb, inkişaf üçbucağı. Üçbucağın bir tərəfində siz agentlik olaraq, bir tərəfində istehlakçıdır, digər tərəfində sahibkardır və biz çalışırsınız ki, sahibkar agentlik olaraq siz və istehlakçılar arasında düzgün o üçbucağı yarada biləsiniz. Sahibkarın üzərinə düşən yük hansıdır burada, məsuliyyət nədir və istehlakçının hüquq və vəzifələri nədən ibarətdir? Tamamilə doğru yanaşmadır. Mən onu qeyd etmək istəyirəm ki, bəli, əslində qida təhlükəsizliyinin təmin olunmasında əsas 3 tərəf var və bu 3 bucaqdır və burada qida zəncirinin bütün mərhələlərində, yəni mən bunu biraz açıq formada qeyd eləsək, yəni tarladan süfrəyə qədər, hansı ki, ilkin istehsal, deməli qablaşdırma, istehsal, daşınma, emal,
satış deməli mərhələsi və eyni zamanda bizim süfrəmizə gələnə qədər qida məhsullarının keçdiyi bütün mərhələlərdə onun təhlükəsizliyinin təmin olunmasından söhbət gedir qida zənciri deyəndə və burada iştirak edən sahibkarlıq subyektlərinin hər birinin özünün məsuliyyəti, öhdəliyi var və onlar cavabdehlik daşıyırlar həmin o məhsulların təhlükəsizliyinə. Eyni zamanda burada əsas nəzarət məsələlərindən bağlı, ictimai nəzarət, eyni zamanda istehlakçıların öz hüquqlarını müdafiəsi ilə bağlı məsələdir ki, bununla bağlı Agentlik kifayət qədər bu dövr ərzində tədbirlər həyata keçirilib və təbii ki, dövlət nəzarətini həyata keçirən orqan Azərbaycan Respublikası Qida Təhlükəsizliyi Agentliyi. Və mən bir şey vurğulamaq istəyirəm ki, Agentlik fəaliyyətə başladığı ilk gündən etibarən qarşıda qoyulan əsas istiqamətlərdən biri də buna ibarətdir ki, qida təhlükəsizliyi təmin olunmasında vətəndaşların iştirakını təmin etmək, prosesə aktiv qoşulmasını təmin etmək, eyni zamanda sahibkarların üzərinə düşən məsuliyyəti, öhdəlikləri onlara daha belə deyək də açıq formada anlatmaq. Və eyni zamanda bildirmək istəyirəm ki, artıq bu üçün ərzində kifayət qədər cəmiyyətimizdə, yəqin siz də qəbul edərsiniz ki, kifayət qədər cəmiyyətimizdə qida təhlükəsizliyi anlayışı geniş yayılmış anlayışdır və bizim əsas məqsədlərimizdən biri də bundan ibarət idi ki, bu mövzu hər bir vətəndaşın, eyni zamanda sahibkarların diqqət mərkəzində olan məsələ olsun. Çünki bilirsiniz ki, insanların sağlamlığı, eyni zamanda gələcəkdə sağlam nəsillərin inkişafı üçün mütləq bu gün biz qida təhlükəsizliyimizə fikir verməliyik və hər bir istehlakçı, hər bir sahibkar qida zəncirinin belə deyək, müxtəlif mərhələlərində iştirak etdiyini unutmamalıdırlar. Eyni zamanda mən xüsusi vurğulamaq istəyirəm ki, eyni zamanda qarşıdan yay mövsümü də gəlir və bununla bağlı da mən istədim qeyd edim ki, bəli, bu dövr ərzində eyni zamanda ölkənin qida təhlükəsizliyi sahəsində mövcud vəziyyət öyrənildi mütəxəssislərimiz tərəfindən və ümumiyyətlə mən bildirmək istəyirəm ki, əldə olunan nəticələrdən biri də buna bəhətdir ki, vətəndaşlarımız, istehlakçılar bəzən təəssüflü olsun ki, qida məhsulları ilə davranışda istehlak zamanı müəyyən belə deyək də nöqsanlara yol verirlər, hansı ki qida məhsullarının davranış özü də onun təhlükəsizliyini təmin edən məsələlərdən biridir. Bəzən həmin məhsul istehsalda sağlam məhsul kimi çıxa bilir və daşınması, satışı normal həyata keçirilir. Ancaq həmin o məhsul evə mətbəxə gələndən sonra düzgün davranış sərgilənməyəndə həmin məhsul belə deyək, təhlükəsizlik məsələsi pozulur. Bu məsuliyyət artıq istehlakçılardır. Burada bilirsiniz, məsuliyyətdən başqa da burada bütün tərəflərin burada rolu var və təbii ki, yaxşı olardı ki, insanlar sağlam qidalanma vərdişləri, eyni zamanda qida məhsullarına davranışa önəm yetirsinlər və bəzən ənənəvi olaraq mənfi stereotip kimi formalaşan belə deyək, fikirlər var. Biz bu üç il ərzində bunları da qırmağa çalışdıq və insanlara qida məhsulları ilə davranışda daha belə deyək də səmərəli, daha təhlükəsiz davranış vərdişlərini aşılamağa çalışdıq. Mansur bəy, məncə mənfi stereotiplərə toxunmayaq, siz çünki çox müsbət mesajlar verdiniz. Elə efiri də o müsbət mesajlarla yekunlaşdıraq ki, hamının da yaddaşında Qida Təhlükəsizliyi Agentliyinin gördüyü işlər və Qida Təhlükəsizliyi Günü qoy müsbət aurayla, müsbət nüanslarla yadda qalsın. Bəli, çox sağ olun. Mən təşəkkür edirəm və mən sizlərə də minnətdarlığımı bildirmək istəyirəm ki, bu il 3 il ərzində hər zaman siz vətəndaşların qida təhlükəsizliyindən bağlı, xüsusən də sağlam qidalanma vərdişlərlə bağlı yaxından iştirak edəcəksiniz və mən sizlərə təbrik edirəm ki, siz də bu prosesdə aktiv iştirak etdiniz. Biz daha sizi də bizi təbrik edirik. Siz təşəkkür edirik. Sağ olun, minnətdaram. Sağ olun. Ümumiyyətlə toxunulan mövzular düşünürəm ki, çox vacib mövzular idi, çox vacib punktlar idi. Çünki məhz qidamızla bağlı biz öz hüquqlarımızı bilməliyik. Bəli, öz hüquqlarını bilən insan da, öz hüquqlarını bilən vətəndaş da təbii ki, güclü vətəndaşdır, güclü insandır. Odur ki, mütləq hüquqlarımızı bilirik. Məhz qida təhlükəsizliyindən başlayaraq istənilən sahədə insan öz hüquqlarını müdafiə etməlidir.